İkinci bir məsələ deyim ki, bu üstümüzə gələnlər, bu aydın zan, elə bilər bir şey deyil. Yəni, mən birinci dəfə idi ki, birinci dəfə idi ki, görürdüm ki, bu müsavatçılar bu qədər, necə deyirlər, bir komanda şəklində hardasa iştirak eləsinlər. Hələ mən Ləyaqətsizcəsinə. ləyaqətsizcəsinə, çox belə həyasızcasına, komandasına, bak, mən görməmişdim, olan dədələrinə də söylesin, sədrlərinə də söylesin, belə bir komanda şəklində iştirak eləmiyiblər, gəlib ona cavab vermiyiblər. O davandaşın görmüşsən Mustafa'nı. Ha, Mustafa gətmiş tamısında. Təsəvvür edin ki, orada şey, bir əgər Arif Hacılı var da, yaxud da İsa Qəmbər var da, biz rəylər yazmış, statuslar yazdırıblar, uşaqlarımız yazdırıblar. Heç biri gəlib orada komanda şəklində özlərini müdafiə eləmirlər. Ya İsa Qəmbər, ya Arif Hacılı müdafiə eləmirlər. Belə bir şey görünməmişdi ki, bu sırf komanda idi. Komanda verilmişdi və gəlmişlər orada Aydın Can kimi bir şərəfsiz adamın statusunun altında yenə bir qiymətli bir kimsə, bir yazıcı başqa məsələ idi. Ancaq Aydın Can kimi şərəfsiz, alkaş bir insanın bu statusunun altına gəlib elə çaqqal kimi ulaşırdılar. Çox biabırçasına, şərəfsizcəsinə sözlər yazmışlar. Və artıq adam belə baxır, heç bir cavab verilərsə bir şey deyil. Heç mən adicə bir sıravi üzvlərimizə rəva bilməzdim, getsin orada cavab versin. Çünki o Öz belə İqbalı tərifləyən statusdayı. İqbal da bunları söylüyor. İqbal yazdırmışdı onu Arif şey Aydın Can'a. Birbaşa İqbal yazdırmışdı. Araçla da alır da İqbal ona. Ha, İqbal yazdırmışdı ona və onlara da komanda verilmişdi, gelin onu dəstəkləyin. İndi ola öz sədrləri tərəfindən bəlkə də Mustafa Hacıbəyli yığıb gətirib. Onlar, yəni bu belə olacaq. İndi harda nəyəsə olacaq, artıq bunlar görürlər ki, momentdir, hə, bunlar yıxırlar, bunları vurmaq. Elə bilirlər ki, yəni keçsinlər qabağa, elə müsavat elə biz yenə diriləcək, keçəcək qabağa. Yəni bu belə şeylər olacaq. İndi baxarsınız ki, yenə hardasa nəsə yazılsa, yenə də onlar orada iştirak edirlər. Onlar fikirləşirlər ki, ya, bütün hamı bizim üstümüzə gəlir. Momentdir, bunları biraz necə deyərlər ki, əzək. Qorxan olmalı. Hə.